Sahil D Kompaniya MMC-nin icraçı direktoru Adilağa Hüseynov bildirir ki, Zöhrab Əliyev və Nazim Hüseynov adlı şəxslər şirkətin adından istifadə edərək bina sakinlərindən 1,5 milyon manat həcmində pul vəsaiti mənimsəyiblər. Adilağa Hüseynov bununla bağlı dəfələrlə yazılı və şifahi müraciətlər etməsinə baxmayaraq, sözü gedən məbləğin nəyə xərcləndiyi barədə hesabat verilmədiyini deyir. Danışır ki, sözü gedən şəxslər elektrik enerjisi ilə bağlı problemlərin həll olunacağı adı ilə vətəndaşlardan imza toplayaraq Xətai 33 şirkətini yaradıblar. Vətəndaşın iddialarına görə bu halların baş verməsində köməkçi şəxs Ədliyyə Nazirliyinin İnsan Hüquqları və İctimaiyyət Əlaqələr İdarəsinin rəisi Aynur Sabitovadır. Təfərrüatlar video reportajda. Mən Hüseyin Avadlağa Minaxanoğlu, Sahildə Kompani MMC-nin icraçı direktoruyam. Bu müsahibəni verməkdə məqsədim odur ki, son dönemler bizim şirketimize karşı başta Ədliyyə Nazirliyinin İnsan Hüquqları ve İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Aynur Sabitovanın başçılık ettiği bir sıra insanlar qərəzli mövqelerden çıxış edərək şirketimiz hakkında negatif rəy yaratmağa çalışıblar. Bununla əlaqədar mən bir neçə dəfə ölkə prezidentinə və şəxsən Ədliyyə Nazirliyi Fikrət Məmmədova müraciətimdə bildirmişəm ki, Aynur Sabitova şirkətə qarşı qanunsuz hərəkətlər edir və onun rəhbərliyi altında saxta imzalar toplanaraq yeni Xətai 33 MMC yaradılmışdır. Bu şirkətin yaradılmasında da əsas məqsəd ondan ibarətdir ki, sakinlərdən yığılan pulların, yəni orada etdikləri cinayətlərin üstünü örtbastır etmək üçün Əliyev Zöhrab, Hüseynov Nazim sakinlərdən saxta imzalar toplayaraq güya prezidentə təşəkkür məktubu göndərəcəklər və elektrik enerjisi barəsində olan problemləri həll edəcəklər. Lakin o sakinlər binanın sakinlərindən qanunsuz olaraq şirkətin adından 1,5 milyon manat pul vəsaiti toplamışlar. Şirkət rəhbəri olaraq mən dəfələrlə şifahi və yazılı şəkildə bildirmişəm ki, bu 1,5 milyon yığılan pul barəsində hesabat verilsin. Lakin onlar bu hesabatı vermək əvəzinə ayrı-ayrı dövlət orqanlarına müraciət edərək öz cinayət əməllərin örtbastır etmək istəyirlər. Həmin o cinayətin örtbastır etməsi ilə bağlı davamı olaraq bunlar bu şirkəti yaratmışlar. Heç bir qanuna əsas olmadan bu gün də sakinlərdən küllü miqdarda pul vəsaiti toplayırlar. Orada olan imzaları olan şəxslər şəxsən mənə və hüquq mühafizə orqanlarına müraciət edərək həmin imzaların saxta olduğunu bir daha sübut etmişlər və bizdən xahiş edirlər ki, biz bu barədə ciddi tədbirlər görək. Odur ki, mən şəxsən Ədliyyə Nazirimiz, çox hörmətli Fikrət Məmmədova müraciət edirəm, Fikrət müəllimə müraciət edirəm ki, bu Aynur Sabitova barəsində ciddi tədbir görsün. Bunu bu işlərdən çəkindirsin. Bununla bağlı biz deməli şirkətdə yaranan bu işlərlə bağlı deməli bir müddət əvvəl deməli saytlara və kütləvi informasiya vasitələrinə deməli müraciət etdik. O müraciətimizin də əsas səbəbi ondan ibarət idi ki, ölkə prezidenti dəfələrlə vurguladığı kimi sahibkarlara hər cürə şərait yaradılsın. Bu şəraiti yaratmaq əvəzinə dövlət qurumlarından bu günləri qanunçuluğu qoruyan dövlət qurumu Ədliyyə Nazirliyinin əməkdaşı şirkətə qarşı bu qanunsuz əməllərə yol verir. Bizim çıxışımızdan sonra Aynur Sabitova öz işində deməli öz nöqsanlarını aradan qaldırmaq və öz işində dönüş yaratmaq əvəzinə deməli Zöhrab Əliyev, Nazim Hüseynov buna
General Mundiri Ceynən Fəxrəddin Cəbrailovu da əlavə etmişler. Fəxrəddin Cəbrailovun deməli kölgəsi altında bunlar o cinayet əməllərin öz basdır etməklə ictimaiyyətə çox yanlış deməli şey yaradırlar, görüntü yaradırlar. Halbuki şirkət bütün onların sadaladığı güya sakinlər bu işleri görüblər. Şirkət rəhbərliyi şəxsən deməli bu işlerin görülməsində bütün daxili imkanları səfərbər edib, qazın çəkilişi, liftlərin qoyulması, elektrik enerjisindən təhsilat barəsində etdiyimiz müraciətlər, su kanalizasiya sisteminin qurulması və digər abadlıq işlerinin görülməsində deməli öz payını vermişlər. Bu sakinlerden yığılan pulun deməli hesabatın vermək əvəzinə bu günlərdə şirkətə qarşı çox qərəzli mövqe nümayiş etdirirlər və bu da düzgün deyil. Mən Fəxrəddin Cəbrailova, çox hörmətli generalımıza tövsiyə edərdim ki, onun barəsində saytlarda gedən o iddialara cavab versin. Bu iddialardan biri də Nəcməddin Sadıqovun başçılığı ilə Kəlbəcərin ermənilərə təhvil verilməsi barəsində müsahibələrdir. Yaxşı olardı ki, həmin müsahibələrə bu öz fikrin bildirərdi və bunlara cavab verərdi. Mən çox təəssüf hissilə qeyd etmək istəyirəm ki, bu hörmətli generalımızı da bu işlərə qoşublar. Mən bir daha deməli müraciət edirik Ədliyyə Nazirliyindən Xətai 33 MMC-nin qeydiyyata alınması barəsində əsas götürülən sənədləri əldə etmişəm. Bax burada bu sənədləri bu gün əldə etmişəm və elə bil ki bu sənədlərin bu gün götürməyim bu müsahibəyə dənk gəlib və bir daha bildirmək istəyirəm ki bu siyahədə elə qısa müddətdə baxdım. Haradasa deməli 283 nəfər adamın adı göstərilməyinə baxmayaraq bu insanlar arasında haradasa deməli baxdığım siyahədə 80-dən çox imza saxtalaşdırılmışdır. Bir neçə nəfər çox belə deməli çox maraqlı bir hadisədir ki burada səlahiyyətli şəxs kimi qeyd olunan Məmmədov Bağban Gəncəli oğlunun imzası da nizamnaməyindən deməli bu siyahıda çəkilən imza arasında fərq var. Yəni saxtakarlığın ən böyüyü də buradan başlayır. Biz bununla bağlı sakinlərin bizə müraciətini nəzərə alaraq deməli bu işləri məhkəmə müstəvisinə çıxarmışıq və yaxın günlərdə məhkəmə prosesi olacaq. Mən bir daha Fikrət müəllimdən xahiş edirəm. Öz əməkdaşı olan Aynur Sabitovaya deməli öz yerini göstərsin və o öz işləri ilə məşğul olsun. Bildiyimə görə bu eyni anda iki dövlət qurumunda çalışır və özünün vaxt qıtlığına baxmayaraq belə işlərlə də məşğul olur. Bir daha deməli orada müsahibədə səsləndirilən mənim deməli Salide Company MMC-nin əsas təhsisi olan Qasımov İlham Səfəralı oğlu barəsində səsləndirdikləri o cinayət işi ilə bağlı bunun bu binalarla heç bir əlaqəsi yoxdur. Bütün dövlət, bütün respublika bilir ki, İlham Qasımov sifarişli həbs olunmuşdu və ölkə rəhbərliyinin bilavasitə deməli bu işə qarışması ilə əlaqədar olaraq İlham Qasımova Ali Məhkəmənin qərarı ilə də bəraət hökmü çıxarılmışdır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.